Salamətləhümətu kanal izləyicilərimiz. Bu gün əməsə Masazı qəsəbəsində, Masazı, Masazı bizim mərkəzində, 2-ci raz marketə yaxın bir yerdə məktəb, market, yol asfalt olan evimizə məhsul tanış edirəm. Xatırlayın, evimiz 1-2 manat beton və evin kırışasından əvvəl də kəmər, 20-nin 40-a kəmər atılıb, altı otağlı Evimizə mən tanıışıdıram. Bax, belə bir gözəl bir həyət sahəsi var. Arxasında həyətinə 3-4 dənə maşın daxil olur. Evimizin sağ tərəfindən də məsafəsi var, sol tərəfindən də evimizin üç tərəfi yola baxır. Onu xatırladımsa, həyəti belə gözəl bir təmir daşla döşənilib. Bir də evimizin fasad görünüşünü göstərdim. Belə bir gözəl bir fasad görünüşündədir. 6 otağlı 200 kvadrat evimizin ümumi tikinti sahəsidir. Fasadı tarsovka emusiyadır. Belə bir gözəl bir evimiz satışa çıxıb. Havalanma sistemləkini qoyub. Bura isə evimizin kombi otağıdır buradan da mən söyləyəsəm bax kombi təavradı, qazna kimi, elektrik səhmə kimi çəkil, hazır vəziyyətdədir. 4 dövrəmə, torsovka emüsiyadır, 4 dövrəmə qoşadaçla inşa olunub. Həyətin toprağa kimi mövcuddur burada. Həyətdə belə bir ağac da var burada. Və sol tərəfində, evin sol tərəfində də, yəni ağac güləkmək üçün əlavə torpaq saxlanılıb, onu da göstərdim. Bax belə ağac güləkmək üçün torpaq saxlanılıb. İndi isə mən sizə bax burdan da göstərdim ki, sizsə yəni yola yola tikilməyib. Yəni hasardan məsafəsi araldır. Buradan da göstərdim sizə bax belə hasardan məsafəsi araldı. Dörd dövrəmli işıqlanma sistemi, TBST-mi tam qaydasında, ideal formada tikilib evimiz. Burdan da bir daha həyətan sahəsində mən tanıdım belə gözəl bir həyətan. Hansısa indi is evimizin sahəsini mən tanıdışam. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər qismət etsin. Burada podvalla girişdə qapı qoyulub. Buranın da gözəl funksiyası var ki, yəni ayaqqablar burada çıxatdı da Günəş və yaxudu, yağış qar vurmasın əqablağınıza. İndi isə evimizi sənə məhsəl edəcəm. Solda evimizin qonaq otağıdır, mətbəximiz, bir yataq otağı, solda sanataq otağı və bu da ikinci mərtəbəyə qalxan pilləkandır. Bura isə birinci mərtəbədə elektrik qarcılarıdır, hamısı adtenddir. Razıq qurtad adtendə gedir. Birinci də ikinci mərtəbələri hamısı monatbetondan da belə bir gözəl bir evimizin qonaq otağı var. Aboylardan düzdür. Və buradakı bahalı aboylar deyil, ucuz aboylar deyil. Belə bir gözəl bir evimizin qonaq otağı var solda TV ver elektrik xətti çəkilib, hazır vəziyyətdədir. Kondensator əlavə elektrik xətti buraxılıb, kombi sem sol tərəfindən hazır şəkildə çəkilib. Pəncərədə şəbəkə, pəncərə də onu göstərdimsə boş otaqla təsdiq olunub, tam yaşayış olan bir yerdir. Sənədlər birbaşa notar qaydada alıq-satqıdır. Ha burda isə evimizin mətbəxidir. Döydüm qaplar da hamısı bahalı qaplar, yəni ucuz qaplar deyil. Mətbəxi də yetərincə genişdir. Burada da görünən qədər marshallara razılıq qruca atır qoyulub ki, yəni burada mətbəx yolundan salar, yəni razılıq qruca atını əziyyət çəkməyəsiz. Belə bir gözəl bir evimizin mətbəxi var. Mətbəx də deyim ola ki, təxminən 20 kvadrat yaxın mətbəxdir. Pəncərəsi bir başqa səthinə açılır. Şəbəkə pəncərədir. Qoşurşənə təhsis olunub. Burada da yəni TV-V elektrik xətləri çəkilib. Və burada bir yataq otağımız burdadır. Ümumi altı otaqdan ibarətdir. Bu pəncərəmiz də birbaşa ös həyətini açır. Bax burdan da görsədəm, arada 1 metr yarım məsafə var ki, yəni arasına keçmək olur həyətə. Sol tərəf kombi otağıdır. Pəndəli 3 metrli mərtəbə arası manat betondur. Bütün otaqlarda olduq İTƏB elektrik xətləri çəkilib. Və bura isə birinci mərtəbənin sanuzelidir. Və yerüstü polla tərtib olunub, belə bir gözəl bir sanuzelidir. Yuxarı asma tavanlandır, hörmət qonaqlarımızın lə kənd altının kladovka kimi istifadə edə bilərsiz. İndi isə mən ikinci mərtəbəsi ilə tanış edim. İkinci mərtəbədə isə 4 dənə yataq otağı, sanitar, qovşağa 2 dənə balkondur. Burada qruşaya qalxmaq üçün əlavə yer sətfanlıb. Bura isə ikinci mərtəbə sanuzerdir. Burada isə polun yuxarı asma tavanlandı, hərmət kanalizasiyamız. İkinci mərtəbədə 1, 2, 3, 4 dənə yataq otağıdır. 2 dənə yataq otağlarımızda balkonda ayrıca balkonlar da. Belə bir gözəl bir yataq otağıdır. Burada da hansını xəttlə buraxılıb, bütün otaqda hansını xəttlə buraxılıb. İnşallah evə olmayan insanlar Allah təala belə gözəl evlərə xüsmet etsin inşallah. Koridorda da kombi sistemi çəkilib. Bu da sabah belə bir, bir yataq otağıdır. Evimizin üç tərəfə yola baxır, onu da xatırladım sizə. Dörd dövrəmə qoşurdashla enişə olunub. Yol asfaltdır. Qapısının arxasından maşını saxlaya bilərsiz, yəni heç kimə məyini çıxartmadan. Bu da ikinci mərtəbə elektrik qaydalarıdır. Belə bir gözəl bir yataq otağıdır. Gördüyünüz bütün otaqlarda kondisioner xətti buraxılıb. Burdan da, da balkonum var və o birisə yataq otağından da balkon mövcuddur onda şərh olan yerdi. Sənədləri bir, bir başqa nə tara qayda aldıqsa, buradan da bir daha mən səhətyan sahəsinə tanış etdim. Həyət yan sahəsində işıqlanmasını görürsüz ki, yəni gecə vaxtda bura parpar yanır. Və sonuncu yataq otağı ilə mən tanış edim. Pressəmizin sonuncu yataq otağında bu yataq otağından da gördüyünüz kimi balkon mövcuddur, şəbəkə pəncərədir, boşluq şəylə təhsis olunub, hər mətbəx analizləmə qabsdan başqa yəni forçcası da açılır, pəncərəsi də açılır. Bax, belə bir gözəl bir evimizin balkonu mövcuddur. İnşallah evə olmayan insanlar Allah təala belə gözəl evlər rəhmət etsin. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.